Multikulturalizm ili çərçivəsində İsmayıllının Cümə Məscidinin nəzdində istifadəyə verilən kitabxanada minə yaxın dini kitab və müxtəlif dünyəvi kitablar oxucuların ixtiyarına verilib. Əsas məqsəd mədəni irsimizi davam etdirmək və vətəndaşlarımızı din mövzusunda düzgün maarifləndirməkdir. Dini icmalara maliyyə yardımı ayrıldı və bu da dini qurumlar iş üzrə dövlət komitəsi də layihələr şəklində biz icmalar bunu təqdim etdi. İsmayıl Şah Cümə Məscidi dini icması da bu layihələrdə iştirak edərək bölgədə bir ilk kitabxana inşasına nail oldu və bu təbii ki, ölkə başçısının dini sahə olan xüsusi diqqətini göstərir. Dövlət-din münasibətləri, tolerantlıq və multikulturalizm Azərbaycanın dövlət siyasətinin prioritet istiqamətlərindəndir mövzusunda keçirilən elmi konfransda bu sahədə aparılan tədbirlərdən də söhbət açılıb. Ölkədə dövlət-din münasibətlərinin yüksək səviyyədə qurulduğu diqqətə çatdırılıb. Bildirilib ki, ölkəmizdə dünyaya nümunə ola biləcək tolerantlıq mövcuddur və müxtəlif dinlərin nümayəndələri azad şəraitdə yaşayırlar. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra milli mənəvi dəyərlərimizə dövlət qayıdışı artırılıb. Bildirilib ki, dini maarifləndirmə işinə daha diqqətlə yanaşılmalıdır. Əsrlərin süzgəcindən keçərək müasir dövrümüzə dək gəlib çıxan milli mənəvi, dini adət-ənənələrimizi yaşatmalı və onu insanlara düzgün şəkildə çatdırmalıyıq. Konfransda mövzu ətrafında müzakirələr aparılıb. Müzakirələrdən sonra dini sahədə görülən tədbirlərdən bəhs edən filmin nümayişi olub. Gülgəz Mustafayeva, Leyla Nadirqızı, İsmayıllı.